Bugün həmçinin UEFA Konferans Ligasında mübarizəyə start verilir. Avropa Ali Futbol Qurumu tərəfindən yeni təsis edilən turnirdə debütü Sumqayıt edəcək. Gənclər şəhərinin təmsilçisi Serbiyanın paytaxtı Belqradda Çukariçki ilə qarşılaşacaq. Oyun ictimai televiziya vasitəsilə canlı yayımlanacaq. UEFA'nın təsis etdiyi yeni turnirdə təmsilçilərimizdən mübarizəyə ilk olaraq Sumqayıt qoşulacaq. Ayxan Abbasovun başçılıq etdiyi komanda Konferans Ligasının İkinci təsifat mərhələsinin ilk görüşləri çərçivəsində Serbiyanın Çukariçki klubu ilə qarşılaşacaq. Belqradda keçiriləcəyi oyunun favoriti meydan sahibləri sayılır. Bu Çukariçkinin Azərbaycan klubları ilə ikinci duelidir. Komandalarımızdan daha öncə 2015-2016 mövsümündə Qəbələ adı çəkilən klubla Avropa Ligasının təsifat mərhələsində üz-üzə gəlib. Qəbələ səfərdə keçirilən ilk öndə rəqibinə minimal hesabla uduzsa da, cavab qarşılaşmasında Çukariçkini 2-0 hesabı ilə məğlub edərək növbəti mərhələyə yüksələn tərəf olub. Sumqayıta gəlincə Ayxan Abbasov Sumqayıtı zirəyə dəyişən qapçı Mehdi Cənnətov və Neftçiyə transfer olunan Xəyal Nəcəfov çıxmaq şərti ilə əsas heyəti qoruyub. Çukariçki ilə səfər oyununda ötən mövsüm Şkendi ilə qarşılaşmada qırmızı vərəqə ilə cəzalanan Tellur Mütəllimov komandasına meydanda kömək edə bilməyəcək. Bugün saat 22:00-da başlayacaq oyun ictimai televiziya vasitəsilə canlı yayımlanacaq. Qarşılaşmanı İsveçrəli baş hakim Fedda İhsan idarə edəcək.